Bərdə rayonunda dəhşətli qətl hadisəsi baş verib. Reportun Qarabağ mərkəzinin verdiyi məlumata görə hadisə rayonun Alaçadırlı kəndində qeydə alınıb. Şəxsiyyətləri məlum olmayan ana və qızı ov tüfəngi ilə qətlə yetirilib. Faktla bağlı Bərdə rayon prokurorluğunda araşdırma aparılır. Xəbərim olmayıb mənim. Çər-çər polislər gələndə xəbərim olur. Qonşusunuz necə elədilər? Çox gözəl ailə olublar. Kim nə deyirsə, mən onların haqqında indiyə qədər burada bir yerdə yaşamışım. Heç bir pis söz nə uşağına, nə özünə eşitməmişəm, qardaşım.